Hoş gördük. Bu günləri artıq üçüncü gündür ki mən acılığa davam edirəm. Şükür Allah, yaxşı da gedir. Əhval-ruhiyyəm də çox gözəldir. Səhər tezdən iş başındayım. Heç 50 milli də o qədər heç olmaz məncə içdiyim mayenin miqdarı. Yəni orqanizm o qədər də tələb eləmir. Bu nəyə görə belə bir şeydir? Mən artıq müşahidə eləmişəm dəfələrlə ki, bunu etdiyimə görə. Çünki orqanizmə qida düşmədiyi üçün orqanizm özünü qidalandırır. O qida da hardan alır? Yağlardan alır. Çünki səndə ehtiyat yağlar ki, yığılıb qalır. O yağlar enerjiyə çevrilir və qida əvəzinə də istifadə olunur. Və orqanizm özünü yaşadır onların hesabına. Bu proses çox gözəl bir, yəni insana təsir edən bir prosesdir. Həqiqətən də yəni onu yaşayan insanlar öz orqanizmlərində, öz dərilərində onu hiss eləyirlər baş verənləri. Mən məsəl üçün adi normal qida qəbul etdiyim zaman suyun miqdarını məndən asılı olmadan, yəni rejimdə olduğum, yəni bu formada rejimdə olduğumdan bəlkə 10 qat bəlkə də artıq istifadə edirəm. Çünki həqiqətən də tələb edir. Yediyim qidalar özündə məcburi su saxlayır, orqanizmin özünə əlavə maye lazım olur və o suyu mən daima içirəm və bir də baxıram ki, gün ərzində təxminən olur 3 litr, 2 litr yarım, bəzən 3 litr də keçən zamanlar olur. Biraz daha çox natri qəbul edəndə, duzlu şeylər yeyəndə. Amma indi artıq 3-cü gündür. Gün ərzində baxıram ki, hətta elə olur ki, heç 1 litrə çatmır içdiyim su. Hətta yarım litrlə bəlkə kifayətlənirəm. O qədər mənə bəs edir yəni su. Burada hətta yəni suyun özünün belə orqanizmdə normal şəkildə dövr etməsi də özünü göstərir. Çox gözəl bir şeydir. Amma yəni əlbəttə ki, su orqanizmdən çıxdığı üçün onun yerini suyun tərkibində olan mineralları yerinə qaytarmaq lazım olur. Bunun üçün də elektrolitlərdən istifadə etmək lazım olur. Müəyyən vitaminlərdən istifadə etmək lazım olur. Gələcəyinə əgər ehtiyac varsa. Bunların hamısını, nutriyentlər də öz yerində, bunların hamısını yəni zaman insan artıq işin içində olanda öyrənir, bilir və mən onların hamısının necə olduğunu bilirəm. Sadəcə indiki vəziyyətdə mən özüm də görürəm ki, yəni mənə bu ehtiyac yoxdur, özümü çox yaxşı hiss etdiyim üçün əlavə hər hansı bir elementlərdən istifadə eləməyə ehtiyac olunur məndə. Ola bilsin ki, məsəl üçün bir həftədən sonra və yaxud 5 gündən sonra elektrolitlərdən maqniydi, kaliydi istifadə edim və yaxud vitamin D-dən, vitamin B-dən istifadə edim müəyyən miqdarda. Bu mənim üçün daha da faydalı olar, yəni orqanizmin daha da sağlam qalması üçün və sağlam fəaliyyət göstərməsi üçün. Noyabr ayının artıq 3-üdür. Mən də noyabr ayının 1-dən başlamışam aclığa. Bugün artıq 3-cü gündür, 3 gündür ki mən acam və bayaqdan danışdığım kimi, yəni çox da özümü yaxşı hiss edirəm. Dünənləri noyabr ayının 2-si mən video hazırlamışdım. Orada keto barəsində məlumat verdim. Ketonun aşması barəsində yavaş-yavaş növbəti videolarda da danışacağam. Və söhbətimin sonunda OMAD barəsində danışdım. Keto, yəni gündə 2 dəfə qidalanmaq məsələsidir. OMAD isə gündə 1 dəfə qidalanmaq məsələsidir. Gündə 1 dəfə qidalanmaq, yəni onun ən optimal, ən yaxşı vaxtı günortadan sonra, hətta günortanın özü olmasa da, günortadan biraz keçəndən sonra saat 2-3 radələr ola bilər. Hətta məsəl üçün 4-ə qədər, axşamüstüyə qədər əgər məsəl üçün ac qalmaq imkanı varsa, həmin o ərəfələrdə yaxşı oturub qidanı lazımı qədər qəbul edib tam
toxluq əmələnə gələnə qədər onu yeyirsən, durursan və ondan sonra bütün sutkanı yemək yemədən həmin o vaxta qədər, hansı ki bu günləri yemək yemisən və növbəti günün o vaxtına qədər 24 saat ərzində qida qəbul etmirsən, yalnız su içirsən. Bu da omaddır. Yəni bu da həmin bu həddlərin üst səviyyəsinə yaxın olan bir məsələdir. Hansı ki mən artıq indi aclıqla bunun ən üst səviyyəsini edirəm. Artıq yəni onu da üstdən də üst gedir də. Yəni əgər bir gün ac qalırsansa o bir səviyyədir, 3 gün ac qalırsansa o daha üstün səviyyədir. 7 gün, 5 gün, 7 gün ac qalırsansa bu daha üstündür və belə-belə bizim məsəl üçün rekord əgər mən özüm üçün 20 gün qoymuşamsa normal şəkildə işimlə, gücümlə, adi həyat tərzini sürərək 21 günü də mən normal qaydada əgər keçirə bilirəmsə, bu mənim üçün ən üst səviyyədir bu baxımdan. Yəni çətinlik olmasın, belə bir vəziyyətə düşməyəsən ki, sən orada heç bir imkanların yoxdur ki, qida tapasan, ağzı batasan, əlin qolun bağlıdır, zindandasan, nə bilim, işgəncədəsən, Allah eləməsin, nə bilim, əsirlikdəsən, hər nədirsə, onda yəni belə bir nümunələr var həyatda və bunu da təsdiq ediblər. İnsanın aylarla ac qalmaq imkanları var və əsas odur ki, su yanında olsun da. Yəni suyu içmək əlbəttə ki, vacibdir, sular olmalıdır, su öz yerində. Su da əgər olmasa, yəni zəif tapılsa, su, az miqdarda su olsa, mineral tərkibi olmasa, bəli, onda artıq orqanizm çox əziyyət çəkəcək və artıq dağılmağa başlayacaq, o məlum məsələdir. Amma bizim elədiyimiz, yəni orqanizmin hansı səviyyəyə qədər özünü sağaldıb və ondan sonra yenidən qidanı qəbul edib daha rahat şəkildə həyatını davam etmək üçün olan bir prosesdir. Bu OMAD barəsində olan məsələ idi. Və bundan sonrası da mən əlbəttə ki bundan sonraki videolarda hansı qidaları yemək lazımdır və hansı qidalardan uzaq durmaq lazımdır, onlar barəsində də məlumatlar verəcəyəm. İndi bu günləri ən azından heç olmasa, yəni ki, hansı qidalar ki bizi xəstəliklərə gətirib çatdırır, onları biz rasionumuzdan və evimizdən uzaq tutmalıyıq. Bunlardan ən başda duranı yağlardır. Yəni omega 6 geni dəyişmiş yağlar, hansılar ki bu günləri bütün evlərdə var. Çox nadir hallarda kimlərsə bizi eşidər və onlar evlərindən onu çıxardarlar, necə ki biz onu çıxarmışıq evimizdən. Bunlar günəbaxan yağıdır, qarğıdalı yağıdır, başqa nə bilim araxis yağı deyirlər, nə bilim cürbəcür belə palma yağı deyirlər. O yağlardan maksimum dərəcədə, hətta mən deyirdim ki, ümumiyyətlə ondan imtina etmək lazımdır. Çünki bu yağlar geni dəyişdirilmiş yağlardır. Bunu hardasa 80-ci illərdə Amerikada bol şəkildə bu qarğıdalı günəbaxan əkib bunu heyvanlara verirdilər. Sonra onu müəyyən vaxtdan sonra onun yağını çıxarmağa başladılar və o yağı əlbəttə ki, indiki gördüyümüz bu qablara doldurub satışa buraxdılar və onun üzərindən milyardlarla pul qazanırlar. Bu gün də eyni qaydada o davam edir və onun qarşısını almaq yəni kiminsə gücündə deyil hələ ki. Yalnız insanlar ondan imtina etməklə onun qarşısı alına bilər. O da ki, yəni insanların bu baxımdan informasiyaya malik olması, düşünməsi və savadına bağlı olan bir şeydir. Mən belə düşünürəm. Əgər mən məsələn bunun tərkibində olanların, geni dəyişmiş bu yağların insan orqanizminə nə qədər pis təsir elədiyini görürəmsə, bilirəmsə, onu özüm də qəbul edirəmsə, deməli mənim özümdə nəsə doğru olmayan bir məsələlər var düşüncəmdə. Ona görə də mən onu araşdırdığıma görə onu mən özümdən uzaqlaşdırmışam və hər kəsə də məsləhət görürəm ki, bunlardan tamamilə uzaq durun. Margarin yağlarıdır. Margarin yağlar dəhşət bir şeydir. Nötdür, nöt. Nədən onu hazırlayırlar? Onu
bir yaxınınız olsa onu götürüb aparar laboratoriya şəklində yoxlatdırarsınız, onun tərkibini görərsiniz, onu həyatı boyu heç bir şey istifadə eləmərsiniz. Heç nə bilim bu harasa bir boltu qaykan açmazsın belə onu sürtməksiniz, o qədər zərərli bir şeydir. Hansı ki biz onları qida zamanı qəbul edirik, yeyirik. Adlarını çəkmək istəmirəm. Yəni bu biraz yaxşı etik alınmaz, amma ümumi margarin yağları da belə bilirsiniz söhbət hansılarından gedir. Bunları çıxardın rasionunuzdan. Yəni özünüzə də, ətrafınıza da, ailəvizə də, uşaqlarınıza da yazığınız gəlsin. Valla bu xəstəliklərin 99% mənbəyi bax budur. 99% o qədər dəhşətli dərəcədə pis bir şeydir. Onların yerinə zeytun yağı və təmiz kərə yağı, organik kərə yağı, organik zeytun yağı alın və onları istifadə eləyin. Faydasını görün. Tərkibini özünüz açıq internetdən oxuyun. Nə qədər zəngindir. Zeytun yağı omega 3 ilə çox zəngin bir yağdır. Kərə yağında olan vitaminlərin siyahısına baxın, görün, vitamin K-ya qədər tərkibində var, nə qədər faydalı bir şey olduğunu özünüzdə görün və yediyiniz qida sizə yalnız və yalnız fayda versin. Və bundan sonraki addım artıq yəni bu karbohidratlarla bağlı olacaq. Bu barədə də mən gələn videomda sizdən danışacağam. Özünüzə müğayət olun. Like edin, komment yazın. Bizim bu danışıqlarımız daha çox kütləyə yayılsın, qarşılarına çıxsın. Onlar da dinləsinlər. TikTokda mənim qarşıma da çıxır bəzi bu formada olan paylaşımlar var. Ümid edirəm ki onlar yəni sağlam şəkildə, dolğun şəkildə, tam şəkildə yəni bizim dediyimiz, mənim danışdığım temalarla da hamısı ilə bağlı olaraq belə insanlara fayda verən videolarını daha mükəmməl şəkildə çatdırarlar. Biz də eyni məsələ barəsində danışırıq. Bəlkə ola bilsin ki, bizdə olan informasiya biraz daha çoxdur, daha dərindir. Yəni bir-birimizdən o baxımdan bölüşə də bilərik, danışa da bilərik. Nə qədər bizim kimi insanların sayı çox olsa, o qədər bizim cəmiyyətimiz daha sağlam olar, daha çox fayda qazanar bizlərdən. Oldu, hələlik gələn videoda görüşmək üzərə.